Hava şəraitinin kəskin dəyişməsi ilə əlaqədar xüsusilə də şimal və şimal-qərb bölgəsində şaxtalı hava hökm sürür. Bakı, Şamaxı, Yevlax, Ağsu, Muğanlı, İsmayıllı magistrallarında hazırda duman müşahidə olunur. Bu səbəbdən avtomobillərin hərəkətində də çətinlik yaşanıb. Sürücülər maşınların sürət həddini aşağı endirmək məcburiyyətində qalıblar. Odur ki, bu istiqamətdə hərəkət edən sürücülərə ehtiyatlı olmaları tövsiyə olunur. Yolda vəziyyət gördüyünüz kimi dumanlı hava şəraiti. Hal-hazırda özüm də Axustan gəlirəm. Pirevallarda da dumandır. Dumanlı çiçinli, göz gözü görmür. Yolda da pirevallarda maşınlar saxlayıb bir qırağda. Yolda vəziyyət çox gərgindir, qardaş. Belə dumanlı havadır. Bəli, deməli, bəzi sürücülər verir yolun qırağını saxlayıblar. Mən də sürücülərə tövsiyəm ki, bir ara məsafəsi saxlasınlar, ehtiyatlı olsunlar. Axşama getsə belə yəqin ki, riz donacaq. Donuşluq olsa, lap ehtiyatlı olmaq lazımdır. Axşamlar lap çox pis olur. Cəmaat çox çətinliklə gəlib gedir.